Avqustun 31-də gecə saatlarında Şabran rayon sakin 33 yaşlı Leyla Müseyibova Samur Abşeron kanalında suda boğularaq həyatını itirib. Bununla bağlı rayon prokurorluğunda məluma daxil olur və sonra araşdırmalara başlanılır. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə Şabran rayonunun Ağbaş kəndi ərazisindən keçən hissəsində hadisə yerinə və meydə baxış keçirilib. Araşdırmalarla hadisəni Leyla Müseyibovanın qardaşı 30 yaşlı Elşən Abdulov tərəfindən aralarında yaranmış münaqişə zamanı onu qəsdən suya atması nəticəsində boğularaq ölümünə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Şabran rayon prokurorluğunda cinayət işi başlanılıb. Elşən Abdulov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.